Hər kəsə salam dostlar. Deməli artıq mahnımız yayımdadır. YouTube-da elə öz şəxsi kanalımızda klipi ilə birlikdə paylaşmışıq. İlk öncə onu deyim ki, biz bilirsiniz ki, YouTube-da ailəlikcə videolarımızla tanınıb sevilmişik. Ona görə də ilk klipimizi özümüzə məxsus, bizi belə deyim, tanıdan özəlliklərimizlə tam sadə formada çəkmək istədik. İzləyicilərin bizi görməyə alışdığı formada çəkmək istədik. Bundan sonraki mahnılarımızda təbii ki, daha professional və daha belə deyim, wow bir şeylər ortaya çıxardacağıq. Amma dediyim kimi ilklər həmişə özəl olur və istədim ki, izləyicilərimiz bizi necə sevib tanıyıbsa, klipimiz də elə olsun. Mahnıya YouTube-da mənim səhifəmdə, kanalımda ulaşa bilərsiniz. Ondan əlavə Spotify, YouTube Music, daha sonra TikTokda da səsi aşağıda yerləşdirmişəm və Instagramda da istifadə eləyə bilərsiniz. TikTokda da bu mahnı ilə aşağıda mahnıya keçid eləyə bilərsiniz. Video çəkən bütün izləyiciləri belə deyim, takib eləyəcəm, videolarını təkrar paylaşım eləyəcəm və bizim mahnımızı belə deyim, mahnımıza video çəkənlərə də fikir bildirmə videosu gələcək YouTube-da. Ona görə kreativ videolarınızı gözləyirəm.